Məzun uşaqlar bizim bugünkü mövzumuz alt proqramdır. İlk növbədə mən sizə Alploqa mühitinin pəncərəsini açacağım. Belə bir proqramla sizi tanış edəcəm. Uşaqlar gördüyünüz kimi yuxarıda 34 sətirdən ibarət, 34 koddan ibarət olan bir proqram yazılıb və 4 tane kvadrat çəkilib. İkinci bir proqram açıram. Diqqət edin uşaqlar, görürsünüz. Bu proqramı yazıb yenə başla düyməsini bastıqda yenə bağa bizə 4 kvadrat çəkmiş olur. Bu proqramın kod sətirlərinin sayı isə 19'dur. Birincidən fərqli olaraq birincidə 34, ikincidə isə 19'dur. Uşaqlar, sual verə bilərsiniz. Nəyə görə birinci proqram 34, ikincidə isə 19 kod var? İkinci proqramda mən alt proqramdan istifadə etmişəm. Alt proqram bizə təkrar-təkrar eyni kodları yazmamaq imkanı verir. Yəni, istədiyimiz zaman, proqramın istədiyi yerində biz ona müraciət edə bilərik. Görürsünüzsə, uşaqlar, diqqət edirsinizsə, 19 sətirdən ibarət olan bu proqramda sadəcə olaraq figurun çəkilməsi yönləri yazılıb, tərəfləri yazılıb, diqqət edirsinizsə, get 600, 300. Onun aşağısında isə kvadrat və dairəvi mötərizə var. Amma birinci proqramda belə bir sətir yoxdur, belə bir kod yoxdur. Burada 4 dənə kvadratı çəkmək üçün təkrar 4 dəfə kodlar eyni yazılıb. Diqqət edirsiniz, mən seçdirirəm 4 kvadrat olduğuna görə 4 yerdə eyni sətirlər yazılıb, eyni kodlar yazılıb. Sadəcə olaraq burada fərqli olan, indi sizə göy xəttlə seçdirdiyim tək sətirlər, onların yönləri, yəni tərəfləri, hansı istiqamətə dönmələri fərqlidir. Görürsünüz uşaqlar, seçdirirəm. Burada mən alt proqramdan istifadə etmişəm. Ona görə də ikinci proqramımızda 19 sətir alınıb. Bu bizim işimizi asanlaşdırıb, kodların sayını azaldıb və təkrar-təkrar eyni işi görməməyimizə imkan yaradıb. Alt proqramı yazmaq üçün diqqət edin, mən indi ekranda sizə göstərəcəm strukturunu. İlk növbədə alt proqram açar sözünü yazırıq. Daha sonra alt proqramın adını. Biz burada kvadrat figuru çəkdiyimizə görə alt proqramı kvadrat adlandırmışam. Hansı figuru çəkməyimizdən asılı olaraq ad dəyişə bilər. Üç bucaq çəkəcəyik isə üç bucaq, düz bucaqlı çəkəcəyik isə düz bucaqlı, dairə çəkəcəyik isə dairə. Daha sonra dairəvi mötərəzələrdən istifadə edirəm. Mütləq və mütləq addan sonra dairəvi mötərəzələr qoyulmalıdır. Daha sonra əsas proqram yazılıb və alt proqramın çağırılması sətirləri qeyd olunmalıdır. Uşaqlar, alt proqramın çağırılmasında biz kvadrat və dairəvi mötərəzə yazacağıq. Kvadrat və dairəvi mötərəzə. Daha sonra alt proqramın əsas kodlarını yazacağıq. Alt proqram hissəsində alt proqramın əsas kodlarını qeyd edəcəyik. İndi mən sizə bunu əyani şəkildə proqram üzərində bir daha göstərəcəm. Uşaqlar, çox diqqət edin. Görürsünüz, indi seçdirdiyim sətirlər təkrar olunan kodlardır. Biz bu təkrarlamanın qarşısını almaq üçün, onu aradan qaldırmaq üçün alt proqramdan istifadə edəcəyik. Alt proqramı proqramın ən aşağısında yazmaq daha məqsədə uyğundur. Yazıram burada alt proqram, indi diqqət edin, yazıram alt proqram. Çəkdiyimiz figur kvadratdır. Adlandırıram kvadrat və qarşısında dairəvi mötərəzələr qoyuram. Daha sonra kvadratı çəkmək üçün olan kodları seçdirib, indi qeyd edəcəm sizə, seçdirirəm və kvadrat mötərəzənin içərisində yazıram.
seçdirdiyim hissəni köçürdüyüb aşağıya yapışdırıram. Yenidən yazmağa ehtiyac yoxdur. Həmin kvadratı çəkmək üçün lazım olan kodları aşağıya yapışdırıram. Gördünüz, alt proqram yazdım, kvadrat yazdım, dairə və mötərizə və kvadrat mötərizənin içərisində kvadratı çəkmək üçün lazım olan kodları yazdım. Və bunları da özüm yazmadım, yəni əvvəlki yazdıqlarımızı kopya eləyib yapışdırdım. Mütləq bu sətirlər kvadrat mötərizə içərisində yazılmalıdır. Daha sonra yuxarıda yazdığım təkrarlanan o kodları silə bilərəm. Silirəm. Sadəcə olaraq diqqət edin, hansı sətirləri saxladım? O sətirlər ki, kvadratın dönmə tərəflərini, yönlərini göstərir. Görürsünüz, get 200, 300, get 400, 300. Ancaq saxladığım sətirlər onlar oldu. Artıq sildiyim sətirlərin yerinə alt proqramı çağırmaq üçün kvadrat, dairə və mötərizə yaza bilərəm. Kvadrat, dairə və mötərizə. 4 kvadratımız olduğu üçün bu halı 4 dəfə təkrar edirəm. Kvadratlarımız çəkilmiş oldu. Gördüyünüz kimi sətirlərimizin sayı 19-a endi. Bu bizim işimizi asanlaşdırdı. İndi mən sizə daha yeni bir fiqur üzərində yenidən həmin əməliyyatı yerinə yetirəcəm və sizə daha aydın olsun. İndi də cizgi alt proqramından istifadə edəcəm. Yenə də görürsünüz 41 sətirdən ibarət olan bir proqramımız var. 41 koddan ibarətdir. Eyni dairələri çəkmişəm. Burada da görürsünüzsə təkrarlanan kodlar var. Seçdirirəm onları. Görürsünüz uşaqlar. Artıq onlara gərək yoxdur. Burada da alt proqrama müraciət etmək üçün yenə yazıram alt proqram. Alt proqram. Fiqurumuzu cizgi adlandırıram. Cizgi. Cizgi. Bir saniyə yazıram. Cizgi. Və dairəvi mötərizələr qoyuram. Yuxarıda cizgi fiqurunu çəkmək üçün olan kodları seçdirirəm. Onları köçürdüb yapışdırıram və bunu mütləq və mütləq kvadrat mötərizə içərisində yazıram. Artıq yuxarıdakı kodları silə bilərəm. Seçdirib silirəm. Seçdirirəm və silirəm. Və onların yerinə cizgi, dairəvi mötərizə yazıram. Yəni, alt proqrama müraciət olunacağını göstərirəm. Cizgi, kvadrat dairəvi mötərizə, cizgi, dairəvi mötərizə, cizgi, dairəvi mötərizə, cizgi, dairəvi mötərizə. Artıq fiqurumuz alındı gördüyünüz kimi.